الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته قرشنا بي الله سبارك فيس وجاء الله إخلاص سورة النبي أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل هو الله أحد ده والله تختر الله الصمد Allah möhtac deyil. Lem yalid və lem yuləd. Ona doğub, nə də doğulub və lem yekun lahu kufuwan ahad. Onun bənzəri də yoxdur. Deməli, qardaşlar, Nə surəsini biz oxuyanda dedik, harda nazil olub? Mədinə. Mədinədə. Mədinədə. Asim. Bir də orada Nə surəsində bir dənə fayda gəldi. Vəsvesə, bir də xannəs. Xannəs. Vəsvesə nədir? vəsvesə. Qul əuzu bi rabbinnas, malikinnas, ilahinnas, min şerril vəsvasil xannas, vəsvasil xannas və vəsvasil xannas. Nəticə izah elədi yorasını, vəsfəsə verir və Allahın ayəsını, Allahın... zikri gələndə, Allahın adı çəkiləndə həvlündən qaçır gedir. Xannəs deməni nədir? Deməli şeytanın xüsusiyyətlərindənd də bu. Deməli, həm vəsfəsə verir. Vəs Bəs vəsfəsəni necə izah elədi şeyx? Vəsfəsə özü ümumən nədir? Bildik, şeytan vəsvəsə verir. Və yəni necə verir vəsvəsəsini? Pis yaxşı görsə də, yaxşı pis görsə. Allah, Allah səndən razıds. Pis yaxşı göstərir, yaxşını pis göstərir. Və məqsədi nədir? İnsana əngəl olmaq. İnsanın ubudiyyətini, qulluğunu həyata keçirməyə əngəl olmaq. Bu, yəni ən böyük onun hədəfi odur. İnsana vəsvəsə verməkdə. Və həmçinin bir dənə də orada əlavə bir məqsədi var. O da nədir? səni yoldan çıxarır, azdırır, sonra nə? Cəhnnəmə salır. Ay sağ ol. So, özünə yoldaş. Cəhnnəmə gedəndə özünün dəstəsinə salır ki, sən də onunla bərabər neyəsən? Allah qorusun, cəhnnəm əhlinindən olasan. Və Fələq surəsində də dedi ki, Məkkə surələrindəndir, düzdür? Və o da ümumən, yəni Rəbbimizə sığınmaqdan ə, bəhs edir orada. Yəni İxlas surəsi də Məkkə surələrindəndir. Yəni Məkkədə nazil olan surələrdəndir. Burda Allah azza ve celle 1-ci ayədə bir kul huvallahu ehad deyə və Allah təkdir. Yəni bunu elə bir şəkildə demən ki, qəti bir şəkildə onun təkliyini etiraf edərək, etiqad edərək mənalarını dərk edərək deyəsən Allah təkdir. Allah tək elə bir sözlə deyirsən ki, Allah təkdir, yəni o, yəni bütün işləri idarəsində təkdir və bütün ad və sifətləri kamil idi və o kamilliklərində də təkdir. Yəni Allah Subhanahu va Taala'nın ad və sifətləri biz deyirik ki, nədir? Kamil idi. Ən gözəl ad və sifətlərə ad və sifətləri var Allah Azza va Cəllənin və o ad və sifətlərdə də təkdir. Bütün özünə xas xüsusiyyətlərin hamısında Allah Subhanahu va Taala təkdir, kamil idi. Heç bir naqisliyi yoxdur onun ad və sifətlərində, uca ad və sifətlərində. Və həmçinin Allahın fəilləri də müqəddəsdir. Bax, Allah Azza vəcəllənin heç bir əbəs, boş fəili, sözü yoxdur. Qətiyyən bütün dediyi sözlər, bütün etdiyi fəillər hamısı nədir? Kamil, bax, kamil hikmətə, ədalətə bağlıdır. Elə-belə yox, kamil Allahın əmrləri, qadağaları, sözləri, feilləri, xəbərləri hamısı kəmillikdən doğur. Kamil və hikmət ədalətə bağlıdır. Bu elə bir kəmillikdir ki, qardaşlar, onun heç bir tayı bərabəri yoxdur. Heç bir bənzəri yoxdur. Bax, o cür kəmillikdir. Misli bərabəri, bənzəri yoxdur. Və sonra deyir: "Allahus Samed". Allah ehtiyacsızdır. Möhtac deyil. Allah hazza və cəllə mühtac deyil. Yəni bütün məxluqatın ona ehtiyacı var. Amma Allahutaala'nın heç bir məxluqa ehtiyacı yoxdur. Subhanallah və lazım. Burada nə ortaya çıxır qardaşlar? Deməli Allah Azərbaycan bizi yaratmasında, bizə ibadəti əmr etmesində, müəyyən şeyləri qadağan etmesində Allahın heç bir ehtiyacı yoxdur buna. Allahın bizim eht ibadətlərimizə ehtiyacı yoxdur. Allahın bizə ehtiyacı yoxdur. Bizim əksinə Allaha ehtiyacımız var. Allah hözrə vəcəllə o ibadəti bizə əmr elib, bizim ona ehtiyacımız var. Ki o ibadətləri eləyək, tövfiqi həyata keçirərək, bax Allah hözrə vəcəllə o ka kamil cənnətləri yaradıb, biz Allahın cənnətlərə ehtiyacı yoxdur. O cənnətləri insanlar üçün yaradıb. Və istəyir ki o cənnətə o insanlar girsin. Sadəcə bir o da yenə də Allahın kamil hikmət və ədalətindəndir ki, biz sınaq qoyub. Bir sınaq qoyub. Ki o sınağı keçənlər On təlahını keçənlər Allahın o qüdrətli Allahın kamil Allahın vahdaniyyətini qəbul edən, onun qarşısında qul olub boyun əyənlər qoy getsin gətsin orada əbədi yəni nəsini yəni, nemətlər çəsində qalsınlar. Bax bu aləmlər dedikdə Allah mühtacsızdır deyirik, ehtiyacı yoxdur. Bütün ulvi aləmlər, mələklər, ən üstünündən ən aşağısına kimi və həmçinin aşağıda olan bütün məxluqatlar, insanlar, cinlər, heyvanlar Hamısının Allaha ehtiyacı var. Elə belə ehtiyac yox ha, fəqir bir şəkildə. Allaha möhtajdır bütün insanlar, bütün məxluqat. Onlar bütün ehtiyaclarını, bütün istəklərini, işlərini Allah azza və cəllədən istəyirlər. Bütün ehtiyaclarını və onlara verən də odur. Allahdan başqası onlara bu ehtiyaclarını vermir. Ancaq Allah da onlara ehtiyaclarını verir. Allah hər şeyi ən kamil bir şəkildə bilər. Və həmçinin kamil bir şəkildə Allah Hazza və Cəlinin rəhməti var. Bax. O qədər rəhimlidir, o qədər mərhəmətlidir ki və bu rəhmətində, mərhəmətində və ilmində kamildir. Ona görə bütün məxluqat ona yönəlir və həmçinin qadirdir. Bax. Məxluqatın ehtiyacını görməyə qadirdir. Ona görə də qullar o qadir olana yönəlirlər ki, öz ehtiyaclarını görsünlər. Və Allah Azərbaycan digər bütün vəsifləri də bax bu cürdür. Allaha aid olan hər bir şey, bütün məsəl ad və sifətləri, vəsifləri, feilləri, sözləri hamısı kamillikdir. Qətiyyə naqislik yoxdur. Hamısı kamildir. Allah höccəgələ söz deyirsə, kamil söz deyir. Bir feil edirsə, kamil bir feil edir. Bir şeyi əmr edirsə, kamilliyə əmr edir. Allah höccəgəlin bütün feilləri, vəsifləri nədir? Kamillikdir. Və o kamilliyin belə deyək tərkib hissəsindəndir ki, deyir ki, lam yalid və lem yulad. Ona doğub nə də doğulub. Bu da kamillikdəndir. Bu da kamillikdəndir. Möhtəçsizliyindəndir. Allah Azzə və Cəlan heç bir şeye ehtiyacı yoxdur. Möhtəçsizdir və kamildir. Ona görə də o nə doğub, nə doğulub, nə də özünə bir övlad götürmüyüb. Buna çünki ehtiyacı yoxdur. Və ləm yəkun lähum kufuvan ahad ünün heç bir tayı bərabəri bənzəri yoxdur nə adlarında nə vəsflərində nə də feillərində təbârakə və təala Allah azza və cəlan bütün vəsifləri adları sifətləri feilləri hamısı nədir ucadır mübarəkdir müqəddəsdir kamildir heç bir naqislik yoxdur və şeyx sonda buyurur ki bu surə Bu sura bu kitab surəi özündə ad və sifətlər tövhidini əhatə eləyir. Ad və sifətlər Allah hözrəcanın ad və sifətləri görsən, Əhəd, Səməd, Ləmlədid və ləmiyuləd və ləm yekun lähū kufuvan ahad. Həmçə Allah hözrəcanın ad və sifətlərini, sifətlərini özündə əhatə eləyir, kamilliyini Allah hözrəcanın bildirir. Və subhanakəllahumma həmdək əşədu an lə iləhə illə əntə əstəğfirukə واتوب اليك